Gözəl mahnılarıyla həm də Azərbaycan musiqi sevərlərinin qəlbini fəth edən Özbəkistanın divası Yıldız Usmanova paytaxtımıza səfər edib. Amma Heydər Əliyev sarayında konsert proqramı ilə çıxış etməzdən öncə sevilən sənətkar afişaya təəssüratlarını bölüşüb. İlk dəfə Bakıda konsert verəcəm. Etiraf edin ki, çox həyəcanlıyam. Amma eyni zamanda əminəm ki, Bakı tamaşaçısı ilə görüşümüz möhtəşəm olacaq. Bu sözləri Bakıya səfəri zamanı Heydər Əliyev havalimanında jurnalistlərlə görüşündə Orta Asiyanın ən populyar mühəndisi Yıldız Usmanova deyib. Zaten konsere müzisyen gelir. Müzisyenince de güzel olur yani. Sözler hayattan geliyor. Bir de halk içinde gezerken dikkatli görüyorum, bakıyorum, dinliyorum. Nasıl yaşıyor? Herkes bizim gibi yaşamıyor ki. Herkes sizin gibi yaşamıyor. Savaş alanlarda biliyorsunuz adamlar başka bir şey düşünüyorlar. O yüzden tabii ki bugün sevgi de olur, sevmek de olur. Ama hiç şarkılarda ayrılmak söylemedim ben. Hiç ayrılmak yok. Ama kendine biraz saygılı olmayı öğretiyorum şarkılarda. Bir de biraz dünya şarkıları var, yalan şarkıları var. Mesela o eski şarkılardan da söyleyeceğiz, evet. Daima geniş gastrol seferlerinde olan 60 yaşlı sənətçi itiraf edib ki, Azərbaycana çoxdan səfər etmək istəyirdi. Nəhayət ki, bu arzusuna çatan Özbəkistanın divası iki ölkə arasındakı ortaq dəyərlərdən də söz açıb. Zaten biz çox ortaq noktadayız. Yani. Mesela din olsun, örf, adət olsun, insanilik olsun. Gel diye sofrayı açıyorlar mesela. Burada da aynısı, Özbek'te de aynısı mesela. Çok aynı noktalar var mesela. Dinimizde, dilimizde aynı. Anlaşıyoruz ki. Yani Özbekistan'dan geldim diye hiç zorlanmıyorum ki. Azerbaycanca bile anlıyorum mesela, konuşmaktan bile. Biz uzaktayız biraz ama çok ruhan yakınız yani. Adat, örf adat, saygı, sevgi, hürmet. Ama düşmana düşman gözüyle de bakabiliyoruz mesela. Eyni vaxtda 3 ölkənin Özbəkistan, Tacikistan və Türkmənistanın xalq artisti, Qazaxstanın isə əməkdar artisti adını daşıyan Yıldız Usmanova Azərbaycan tamaşaçısının qarşısında dekabrın 3-ü Heydər Əliyev sarayında geniş konsert proqramı ilə çıxış etdi. Ilə, həm də Azərbaycan musiqi sevərlərinin qəlbini fəth edən Özbəkistan estradasının divası Məhəbbət, Yalan Dünya, Səni Sevərdim kimi köhnə və yeni repertuarına daxil olan mahnılarını ifa etdi. İfası ilə tamaşaçıları coşkuya gətirən və Heydər Əliyev sarayında çoxdandır izlənilməyən qələbəliyi yaşadan Yıldız Usmanova həm də rəqs etdi. 60 yaşlı sənətkar sevilən Qaragöz Boyboy Özbək xalq mahnısını həm oxudu, həm də oynadı. Qaragöz Boyboy, Qaragöz Boyboy,